радио театры. Hürmetli dinleyiciler, bugün size halk yazıcısı İlyas Efendiyev'in Bunu da bilmirəm piyesini təqdim edirik. Kamran hələ gəlməyib? Yox, bəs sizin büyük dərsiniz yoxdur? Vardı, vardı. Axırıncı mühazirəyə qalmadım. Nə üçün? Elə belə darıxdım. Kamran gəlin bugün axırıncı imtihanlarıdır. Bilirəm. Axı, nə üçün? Nə üçün mən onun imtihanları barədə danışanda sənin üzün tutu olur? Fikir edirəm ki, Kamran universiteti qutarandan sonra sizin vəziyyətiniz necə olacaq? O Bakıda qalmaq istəmir. Neynəsin? Özü ilə deyil ki. Özü ilə deyil, istəsə kişi düzəldər. O heç kəsin vasitəçiliyini istəmir, istəmir, istəmir. Çünki şəninə sığışdırmır. Ömrümdə belə loğu olan görməmişəm. Mən özümdən çox atayın dərdini çəkirəm. Ay, mənim mehribanım. Bir dəfəlik bilin ki, sizsiz də mənim üçün heç bir xoşbəxtlik yoxdur. Mən çalışaram, Kamranı burada qalmağa razı salım. Gövün gögəlsin. Gögəlsin, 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 gögəlsin. Yavaş, yavaş başım gicəldi. Sənin ürəyim düzəlməz. Nə üçün? Nə üçün bu qaş gözdən mənə də verməmişsən? Eh, Səfi, sən məndən də qəşəngsin. Xeyr, Allah da bilməzsən, Allah da Xanımlara salam və ehtiram. Xanımlara salam və ehtiram. Salam da ehtiram. Kərəm dayı, sen yine de müdafiyede iştirak edirdin. Bəli, iştirak edirdim. Hı, görürüm ki, Kerem bir huşi güçle kulağı asır. Ancak sen deme bunun fikri benim kulağım değilmiş. Danışanlar disertantı tərifledikçe profesör de eyden sol gözünü kıyıp sağ kulağının dibini kaşıyır. Kerem'in canı ki bu disertasiya mənə o kadar ləzzət verdi ki daha sözle demek gayrimümkün. Amma qoçaq oğlanmış. O danışdıqca dodağın çeynəyən o alimin dərsini yaxşı verdi. Mənə belə gəlir ki, o kişi çox paxıl adamdır. Nədən bildin? Pi, hiss edirdim. Qərəsini zora boğur. Acığından gicgahları qıpqırmızı olmuşdu. Gərək ki, Kamranın bir imtihanı qalmışdı. Bugün verəsidir, ata. Eləmi? Çox gözəl. Bəs işləmək barədə nə fikirləşir? Burada qalır, yoxsa... Hələlik o barədə qəti bir qərara gəlməmiş yata. Qəti qərara gəlməsə də aydındır. Onun fikri Borçalıya getməkdir. Təbii məsələdir. Burada onun anası var, bacıları var. Yalnız ona görə deyil, ata, o... Başa düşürəm, başa düşürəm. Yaxşı, bəs sən özün necə fikirləşirsən? Mən hər şey anama demişəm. O mənə söz verib ki, Kamranı burada qalmağa razı salsın. Profesor, buyura bilərsiniz, çay hazırdır. Yaxşı. Atayın hesabı içəri verməsinə baxma. Sənin ayrılığın onun üçün çox çətin olar. O arasını otayında qoyub gəldiklərinin dərdini ancaq səninlə unudur. Sağ olun. Ah, nə oldu ki? Salam. Təbrik edirəm. Çox sağ olun. 10 gündən sonra buraxılış gecəsidir. Ondan sonra əlvida universitet. Yaman tələsirsən. Daha neyim, nə qədər oxumaq olar? Bəsdir, Kam, bəsdir. Həmişə elə zarafat edirsin, sonra eşidən deyilə bilər sənin doğrudan da oxumaqdan, kitabdan zəhlən gedir. Ana, sən bunu belə deməyənə baxma, pişik kimi kürəyini yerə vurmaq istəmir. Oxumadığı roman yoxdur, nə də fəlsəfəyə keçir. Roman, fəlsəfə başqa. Bəs elm, demək elm lazım deyil. Bilirsiniz, Saadət xanım, bizlərə deyirlər ki, hər kəs bir ulduz altında olub, hər kəsin bir qisməti olur. Mən də ulduzum yəqin belə. Sənə yaxşı yol. Çox sağ olun. Deyəsən, ananın xoşuna gəlmədi. Mənim getməyim onlara çox ağır gəlir, Kam. Çox ağır. Mənə bax, bəlkə sən qalasan. Sənsiz? Nə olar? Çox sağ ol. Yaxşı, yaxşı. Zarafat edirəm. Ax, sənin üçün nə təfotu var? Necə sən mütləq Gürcistana getmək istəyirsən? Məhər burada işləmək olmaz. Olar, olar. Özüm bilirsən ki, mən vicdan, vicdan deyib bağıran yalançı, ikiyüzlü millət qəhrəmanlarına nifrət eləyirəm. Namuslu adam istər aşağıda, istər yuxarıda fərqi yoxdur. Öz xalqının oğludur. Ancaq mən qayıtmağıma söz vermişəm. Mənim orada yoldaşlarım, dostlarım var. İndi mən bütün bunların hamısını bir yelləncəyə qurban eləsəm... Yelləncəyə nədir? Ah, sizin bağınızdakı bəzəkli kamaklarda saatlarca uzanıb istirahat edə bilərim. Kam, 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 bax, mən bərk incəyə bilərəm. İncinməzsin. Çünki sən mənim öz gözümdən düşməyimə razı olmazsan. Mən qalib gəlmək istəyirəm. Tufanlara, fırtınalara. Məni bütün bunlardan məhrum edərlərsə, mən dönüb bir əski parçası olaram. Sən buna dözərsən. Mənim əzizim, mənim qəhrəmanım. Mən səni elə belə də sevmişəm. Mən sənsiz yaşaya bilmərəm. Yoxsa mənsiz yaşamağı da istəyirdin? Yox, istəmirəm. Heç vaxt da istəməmişəm. Biz çalışarıq. Anam razı salaq. Atam dözümlü adamdır. Elədir. Başlayın, profesör. Bəli, buyurun. Buyurun içəri. Əyləşin bu saat. Çağırıram gələr. Deyəsən, axı biz tanışıq. Deyəsən. Borçalı. Borçalı. Bağışlayın, birdən-birə tanıya bilmədim.
Ola bilər. Siz professorun qohumusunuz? Yox, qohumu olmaq istəyirik. O, nə cürə? İndi sizə qapı açan qızı gördünüz? O, professorun qızıdır. Bəli. Təbrik edirəm. Yox, tələsməyin. Necə, bəs? Bilirsiniz, hələ rəsmi bir şey yoxdur onun üçün də. Bir-birinizi istəyəndən sonra nə rəsmiyyət? Orası elədir. Mən professorun yaxşı bir qızı olduğunu eşitmişdim, amma özünü görməmişdim. Doğrudan da gözəlmiş. Heyf ki, kompliment demək dəbdən düşüb. Yoxsa mən sizin təriflərinizi ona çatdıraq. O, çatdırmasanız da olar. Bəs niyə üçün deyirsiniz? Elə belə. Mən onun elə belə söhbətlərin hədəfi olmasını istəmirəm. Aa, təzə bəy, xoş gəlmisən, tanış olun. Bugün böyük bir cəsarətlə dissertasiya müdafiə eləyən qəhrəman oğlan budur. O, təbrik edirəm. Çox sağ olun. Təbrik edirəm. Çox sağ olun. Bəs Kamranla? Biz tanışırıq, professor. Aa, belədir. Yaxşı, onda buyurun, əyləşin. Yox, professor, icazənizlə mən gedim. Mən gəldim sizi bütün ailənizlə birlikdə bu gecəki məclisimizə dəvət edim. Bugünkü qələbə şərəfinə, deyilmi? Siz məni utandırırsınız, professor. Adi bir iş idi. Yox, sənin dissertasiyan adi bir iş deyil. Professor, icazənizlə mən gedim. Yaxşı. Zənnimcə, sizi xüsusi dəvət etməyə ehtiyac yox. Mən də elə güman eləyirəm. Gözləyəcəyim. Gözləyin. Hələlik. Sağ olun. Sənin aspirantın nə gözəl oğlandı. O oğlanınki zənənə gözəllikdir. Zənənə gözəl? Zənənə gözəl nədir Kərəm dayı? Yəni qadın gözəlliyi. Bizim yerlərdə arvad qız tayfasına zənən deyərlər. Doğrudur, indi arvadla ikisinin fərqi yoxdur. İkisinin də hüququ bir dura. Nərdə oynayırıq? Yox, professor. Niyə? Maşın yuyacağam. Axşam qonaqlığa təmiz getmək lazımdır. Yaxşı, mən də biraz qəzetlərə baxım. Kəm, Akəm. Hə? Sən bu oğlanlarda tanışsan. Hansı oğlanda? Bu aspirantla. Aspirant nə üçün? O ki, artıq elmlər namizədidir. Hələ təsdiqi gələndən sonra bilmirəm sənə bugün nə olub. Yenə də başlamışsan söz güləşdirməyə. Mən onunla Gürcüstanda Borçalı meşlərində tanış olmuşam. Məyər o da Borçalıdır. Yox, o gərək ki... Bilmirəm haralıdır. Və sizin meşələrdə nə gəzirdi? Tiflisdə yaşayan bir gürcü dostuna qonaq gəlmişdi. O da onu meşəyə ova aparmışdı. Sonra? Sonrasını ondan soruşarsan o deyə. Ondan nə üçün? Çünki mən danışmaq istəmirəm. Sən Allah danış. Sənin üçün həvəsim yoxdur. Görünür aranızda nə isə olub. Yox, yox. Aramızda onun inciyə biləcəyi heç bir şey olmayıb. Bəs sənin? Elə mənim də. Elə sən üçün ona qarşı bilə kinli kimsən? Mənim ona qarşı heç bir kinim yox. Bəs rəğbətin? Elə rəğbətim də yoxdur. Qəribədir. Ax, nə üçün sən bu qədər maraqlanırsan? Çünki bu pis oğlana oxşamır. Bəlkə də. Mən onunla cəmisi 10 gün bir yerdə olmuşum. Kəm. Hə? Yaxşı yadım, hadi işte. Sən bu gecəki qonaqlığa hansı kostyumunu giyəsən? Nə üçün soruşursan? İstəyirəm, hamının gözü bizdə olsun. Mən o qonaqlığa getməyəcəyim. Nə üçün? Elə belə. Bax, görürsən, onda mən də getməyəcəyim. Sən nə üçün? Sən getdi. Sənsiz? Nə olur? Çox sağ ol. Yaxşı, mən də gedərəm. Təşəkkür. Təşəkkür nə üçün? Çünki bilirəm, yalnız mənə görə gedirsən. Kəm, sən ilə qara kostyumunu giyərsən, yaxın mı? Aha, indi naci burun flimotda deyil, özün üçün bugün bir çürük kəsik burun alarsan. Bayaq Cəmilin ayağında olanlardan? Cəmilin bura nə daxili var? İndi hamı ondan giyir. Fikir verməmişəm. Kəm, mən dünən aldığım qalstukun taxarsan, yaxşı? Yaxşı, sağ ol. Sağ ol. Kərəm dayı. Aa, Kərəm dayı. Nədir qız? Kərəm dayı, bayaq oğlan haqqında necə dedin? Hansı oğlan? Bugün dissertasiya müdafiə edən. Dedim, qoçaq o dodağın çeynəyən alimin dərsini yaxşı verdi. Onu soruşmuram, belə dedin. Necə gözəldi. Yadımdan çıxdı. Bax, deməsən, bıraqmayacağım. Qızı canı, mən pisliklə demədim. Bilirəm, tez ol. Dedim, zənənə gözəl. Elə bil gədənin gözlərinə sürmə çəkiblər. Üzdəki ağ, bax, elə bil soyulmuş yumurtadır. Nərmin canı, mən zarafat üçün dedim, Bravo, Kərəm dayı. Sən istərdin, axı, o necə olsun? İnsanlar mənim istəyimə görə yaransaydılar. Dünya ayrı cür olardı. Bilirəm. Sən istərdin o Kamran kimi olsun. Qüvvətli, ötkən. Nə bilmək olar. Bəlkə o da əsil kişidir. Amma başlı olan olmağına söz yox.
Kerem dayı, sen Allah, sen de çok şıkma. Bu saat aşbazlar da disertasiya yazır. Ah kız, bunu yaxşı dedin. Amma aşbazlık balaca sənət deyil ha. O diye Binəqədidə bir kababçı var. Ona lap profesörlük vermək lazımdır. Zalim oğlu, donmuş əti, təzə ət adıyla adama elə yedirin. Deyirsən ki, pəh pəh, bu təzə ətdən 4-5 şişə lülə kabab çək. Kerem dayı, hə? Onu bilirsən mi? Eğer Kamran istəsə, 6 aya namizəd olar. Bilirəm, Kamran nər oğlandı. Yaxşı, mən gedeyim paltarlarımı dəyişim. Axı biz qonaqlığa gedəcəyik. Profesör, profesör, məclis sizi gözləyir. Rica edirəm, içəri buyurasınız. Profesör, buyurun. Gedək, gedək. İcazənizlə mən bir papiros çəkin. Nərmin xanım, buyurun. Kamran, sən içəri getmirsən. Yox, mən papiros çəkməyə çıxmışam. Gəl, gedək, Kam. Saadət xanımın sözü olmasın. Bu axşam mənim də gözümə bir təhər dəyirsən. Elə bil bura gəlməyindən narazısan. Bəli, narazıyam. Niyə ki? Çünki ev sahibindən zəhləm gedir. Hansınla? Atadan yoxsa oğuldan? Oğuldan. Atasını tanımıram. Hiss edirəm. Səbəbini deməzsən. Sənə deyərəm. Hörmətli olasan. 3 il bundan əvvəl tələbələrin qış tətilində mən öz evimizə getmişdim. Bərk qar yağmışdı. Belə vaxtlarda bizlərdə cüyür, dağ keçisi ovuna çıxırlar. Axı deyir, sən də yaxşı ovçusan. Kim deyir? Nərmin. Sonra? Bir gün mən də tüfəngimi götürüb getdim ki, bəlkə bir şey vurum. Qar dizdən yuxarı idi. Bizlərdə meşələr qalın olur. Bilirəm. Çox axtardım, bir şey tapmadım. Qaydan zaman elə tufan başladı ki, göz gözü görmürdü. Külək qarı güllə kimi düz adamın gözünün içinə çırpırdı. Birdən ağaca qısılmış bir adam gördüm. Yaxınlaşıb soruşdum, kimsən? O güclə anlatdı ki, azıb. Qərəz ağla gəlməz əziyyətlə 4 saatdan sonra onu gətirib gəldim evimizə. Dili söz tutmurdu. 10 gün bizdə qalıb sağalandan sonra apardım Tiflisdəki dostu gilə. Həmin bu Cəmil. Bəli. Demək, sən rast gəlib evinizə aparmasaydın, indi biz də burada bugün kefə baxmazdıq. Kərəm dayı. Yaxşı, bəs indi ondan zəhlən niyə gedir? Oğlan təqsirkardır ki, sən onu ölümdən qurtarmısan. O başqa şeydə təqsirkardır. Mənim qoca anam 10 gün 10 gecə onun yastığının yanından tərpənməyib. Amma o bir dəfə də olsun mənim anamı soruşmadı. Nankor. Yox, Kərəm dayı. Məsələ nankorluğda deyil. Məsələ insanların insanlara münasibətindədir. İnsanlara bu qədər yuxarıdan aşağı baxmaq. Eh, Kərəm dayı, Saadət xanımsa istəyir ki, mən bunun evində, bu yalancı aristokratın evində təlxeyli eləyim. Amanın günüdür, əsəbləşmə. Əsəbləşmirəm, mən gələk bura gəlməyəydim. Yaxşı eləyib gəlmirsən. Vaxt olar, o da öz səhvini başa düşər. Biz adamlarımızın üzərindən dərhal qələm çəkə bilmərik. Gedək içəri. Siz gedin, mən gələrəm. Kamran! Nə? Kamran! Nə olub Nərmin xanım? Kamran gedib. O, məncə məclisdə ona toxunacaq bir şey olmayıb. Elə deyilmi? Bilmirəm, bilmirəm. Rica edirəm, bir kəf olmayın. Gedək içəri. Mən gedirəm, Cəmil. Necə? Bəs ananız gili gözləmişsiniz? Yox, yox. Yaxşı deyil, qonaqlardan ayıbdır bizimkilər də. Bizimkilər də inciyə bilərlər. İnciməzlər, Cəmil. Siz bizim tərəfimizdən üzr istərsiniz. Deyərsiniz, vacib işləri olduğu üçün getdilər. Hələlik, hələlik, Cəmil. Üzr istəyirəm, üzr istəyirəm. Nə üçün? Səni ora getməyə məcbur elədiyim üçün. Orda nə olub ki? Heç bir şey. Axı, sən getmək istəmirdin. Sən nahaq məclisi yarımçı qoyub çıxmışsan. Yox, nahaq deyil. Biz məclisin mabədini sənin bu balaca otağında davam etdirəcəyik. Vuuu, şampanski. Al, partlat. Part, partladı. Sənin sağlığına. İkimizin də. Yox, bunu ancaq sənin sağlığına içəcəyəm. Niyə ancaq mənim? Birinci ona görə ki, bayaq məclisdə sənin sağlığına içilmədi. Bırax sən də. Nə axmaq şeylərdən danışırsan. Doğrudan da. İkinci və ən əsasına görə ki, mən səni, yalnız səni sevirəm. Məni, yalnız məni. Yalnız səni. İnan ki, sənin mənə bir dəfə acıqlanmağın, başqasının 1000 dəfə qadan alım deməsindən əzizdir. Sənin acığın da, gülüşün də mənim xoşuma gəlir. İlk dəfə səni görəndə ürəyimdə demişdim, bu oğlan mənim olmalıdır. Ona görə də özüm zəng eləyib səninlə tanış oldum. Deməni çoxmu sevirsən?
Məni çoxmu sevirsən? Özüm bilirsən ki, mənim sevirəm sözündən xoşum gəlmir. Nə sevirəm deyirsən? Nə də məni öpürsən, bəs nə olsun? Bir an mənə elə gəldi ki, ikimiz də uzaqlara, lap uzağa kosmosa uçurduq. Buradan Borçalıya təyyarə elə. Yarım saatlığı yoldur. Başa düşürəm. Bu gecə bu barədə danışmayaq. Bunu sən almışsan? Mənim o qədər pulum ardandı. Ev yəsi qızı üçün ceyiz alıb. Belədi. Yaxşı, çal sağacıqları tutmaz ki. Yox, evdə yoxdurlar. Çal. Nə çalın? Özün bilirsən. Məni sənə bağlayan, bağlayan eşqin məhəbbətindir. Yollarında saxlayan, saxlayan sənin sədaqətindir. Tutsun ərzi duman çan, qar olsun dözərəm mən. Ürəyimi isidən, isidən sənin hərarətindir. İstəmirəm gül çiçək, ömrüm yoldaş kəsək. İstəmirəm gül çiçək, ömrüm yoldaş kəsək. Hər bəlaya düzəcək, düzəcək sənin dəyanətindir. Hər bəlaya düzəcək, düzəcək sənin dəyanətindir. Nərmin, bu axşam sənin gözlərinin ifadəsi çox qəribədir. Yəni, nə cür qəribədir? Elə bil ki, xəyalın dalğa-dalğa sahilə dayıb qayıdır. Kam, mən səndə qorxuram, kam. Nə üçün? Başqasının ürəyindən keçənləri duymaq qabiliyyəti səndə o qədər güclüdür ki. Sənin məndən gizli nə fikrin ola bilər ki? Yoxdur, yoxdur, əlbəttə ki, yoxdur. Ancaq bəzən heç özündən asılı olmayaraq xəyalın elə şeylər gəlir ki, onu öz-özünə etiraf etməyə belə utanırsam. Sən həyatda xoşbəxtliyi yalnız yaxşı hisslərin qələbəsində görürsən, deyilmi? Bəli, elədir. Bir-birimizə olan gözəl hisslərin qələbəsi şərəfinə. Yaxşı. Uçduq. Uçduq. Kosmosa. Kosmosa. Təzə namizəd sənə nə cür təsir bağışlar? Zənənə gözəl. Bəsdir. Biz insanlar heç vaxt yaxamızı qəlbimizdəki saxtakarlıqdan qurtara bilməyəcəyik. Neynirsən? Niyə soyunursan? Burada qalacağım. Dəli olmasan nədir? Dəli nə üçün oluram? Məni istəmirsən. Çox da istəyirəm, belə olmazsan. Atam var, anam var. İndiki olmaz. Sonda təqqir eləmə. Yaxşı, bağışla. Bırax. Sən ötürməyəyim. Lazım deyil, lazım deyil. Lazım deyil, lazım deyil. Bu vaxtacan haradasan? Kamranlı idim. Kamranla. Gördük qanacağını. Məclisin ortasında heç kəsə bir söz demədən, hətta ev sahibləri ilə belə xudahafizləşmədən səni də götürüb gedir. Mən o aparmadım. Mən özüm onun ardınca getdim. Bəs heç olmasa məclisdəkilərdən utanmadın? Axı o hələ sənin heç nişanlındır. Yox da, biz bir-birimizə söz vermişik. Söz vermişik. İş də orasındadır ki, söz vermişsiniz. Sizin evlənməyiniz hələ məlum deyil. Nə olsun? Caminə dərd olsun. Rədd ol gözümün qabağında. Salam Nərmin xanım. Salam. Siz axşam Kamrana bu rəng qızıl güllərdən çox xoşunuz gəldiyini söyləyirdiniz. Dediniz ki, bunlar sizin bağınızda bitir. Bəli, bunlar şəhərdə təkcə bizim bağımızda. Gözəl güllərdir. Təşəkkür edirəm. Ancaq niyə zəhmət çəkirdiniz? Zəhmət? Nə danışırsınız? Bu kiçik kəşfimin sizin xoşunuza gəlməsi mənim üçün çox qiymətlidir. Niyə məhz mənim xoşuma gəlməsi? Axşam bu gülləri mənim yanında oturan o gözəl qız da tərifləyirdi ki. Eşitmədi? Eşitdim. Ancaq məni maraqlandıran yalnız sizin qiymətiniz. Nə üçün yalnız mənim? Çünki siz mənim xoşuma gəlirsiniz. Mən çox adamın xoşuna gələ bilərəm. Nə olsun? Bilmirəm. Ancaq mən bütün gecəni sizin haqqınızda düşünmüşəm. Başa düşürəm.
Başa düşürüm. Məncə siz hər şeyi bilirsiniz. Doğrudur. Ancaq bircə şey də bilmək istərdim. Nəyi? Bilmək istərdim ki, biz ondan əvvəl tanış olsaydıq, mənə gələrdiniz. Əvvəla xahiş edirəm onun adını deyəsiniz. O, bağışlayın. İkincisi, qəribə sual verirsiniz. Siz ağıllı adamsınız, bilirsiniz ki, hər zamanın bir hökmü olur. Təşəkkür edirəm. Mənim sözlərimdə sizin təşəkkür edəcəyiniz nə var ki? Hər zamanın bir hökmü olur. İndiki zamanın hökmü artıq verilmişdi. Yağın ki? Yoxsa siz buna şübhə edirsiniz? Qətiyyən. Demək, hər şey aydındır. Görünür elədir. Onu da bilirsinizmi ki, Kamran sizdən yaxşı oğlandı? Xeyr, onu bilmirəm. Kamran nədə məndən yaxşıdır? Mərdlikdə. Siz nəyə əsasən bu fikirə gəlmişsiniz? O, heç vaxt sizin nişanlınıza eşq elan etməzdi. Bəlkə də. Ancaq sizin mərdlik haqqındakı anlayışınız köynəlmişdir. Mən öz hisslərimi gizlətsəydim, sizə də özümə də xəyanət etmiş olardım. Bəlkə sizin Kamranı olan münasibətiniz bir səhv idi. Bəlkə o, sizin gözlədiyiniz adam deyildi. İndi inandınızmı ki, o həqiqətən mənim gözlədiyim adammış? Xeyr, inanmadım. Doğrudan? Doğrudan. Yoxsa məndən qisas almaq üçün belə deyirsiniz. Axı, nə üçün inanmadınız? Həyatda elə hadisələr olur ki, onları yalnız hiss etmək mümkündür. Hisslərinizin sizi bu qədər avlatmış olmasına təəssüf edirəm. Cəmil, xoş gəlmişsiniz. Ayaq üstə nə iş edirmişsiniz? Buyurun, əyləşin. Təşəkkür edirəm. Aşağıki məclis sizi yormadı ki. Nə danışırsınız? Elə gözəl məclisdə heç yorulmaq olardı. Çox şadım. Sizin ata-ananız məni valeh elədilər. Nə qədər mədəni adamlardır. Mən sizi ilk dəfə görəndə fikirləşirdim ki, oğlanda bu gözəllik hardandı. Demə, ananızdan gəlirmiş. Taleh sizi heç bir barədə incitmək istəməmişdir. Yox, Sədər xanım. Görünür, bu dünyada tamam xoşbaxt olmaq mümkün deyil. Məncə sizin belə deməyə heç bir əsasınız yoxdur. Təəssüf ki, var. Nədir? Mənə demək olmazmı? Nə üçün olmur? Bizim sirlərimizi sizin kimi nəcib insanlar da bilməyəndən sonra kim biləcək? Ancaq mən özüm demək istəmirəm. Nərmindən soruşun, o sizə deyər. İndi isə icazənizlə mən gedim, laboratoriyada gözləyəcəklər. Nə olursa olsun, mən əvvəlki kimi sizin ailənizin pərəstişkarı olaraq qalacaqım. Siz məni təşviş içində qoyursunuz. Yox, təşviş ediləcək bir şey yoxdur. Rica edirəm, bizə tez-tez gəlin. Sağ olun. Sağ olun. Nərmin. Nə deyirsən ona? Cəmil niyə gəlmişdi? O gülləri gətirmişdi. Profesor üçün? Yox, mənim üçün. Sonra? Sonra da məni sevdiyini, mənimlə evlənmək istədiyini söylədi. Bəs sən nə cavab verdin? Səncə nə cavab verməliydim? Axı, sən verir, mən... Salam. Salam, Kam. Mən Bakıdakı işlərimi qurtardım, qaldı bir getmək. Sən getməyi qəti qərar almışsan? Bəli. Mən də sənə qəti bildirirəm ki, mənim qızım Nərmin buradan heç yerə getməyəcək. Nərminin 23 yaşı var, Sadıq. Nərmin sadıqdan. Mənim qızımdır, eşidirsən mi? Eşidirəm, eşidirəm. Nə olur? Salam, profesor. Salam. Nə olacaq? Məni gözümün ağı qarası bircə balama həsrət qoymaq istəyirlər. Əgər sən mütləq kəndə getmək istəyirsənsə, nə çox Azərbaycan rayonu, lap Kərəm səni hər gün aparıb gətirə bilər. Yoxsa tamam ayrı bir respublika. Səadət xanım, məsələ heç də kəndə getməkdə deyil. Mən məmnuniyyətlə qalıb burada işləyərəm, ancaq məni bura onun üçün göndəriblər ki, orada yaşayan Azərbaycanlıların ana dilini bilən mütəxəssislərə ehtiyacları var. Gürcülər çox doğru hərəkət ediblər. Gürcülərin yaxşı iş gördüklərinə sözüm yoxdur. Ancaq Nərmin gedəndən sonra sən olub qalan yuxun da qaçacaq. Onsuz da dərmansız yata bilmirsən. Biz dərs çəkməyə öyrəşmişik, Saadət xanım. Yuxumuz qaçacaq, qaçsın. Bizi də özü ilə aparmayacaq ki. Mənim qızım gözümdən uzağa heç yerə getməyəcək. Getməyəcək! Gedək, dostum Kərəm. Görürsən, həyat nə qədər çətindir. Ancaq... Kamran getdikcə mənə daha çox xoş gəlir. Maşallah, qılınç kimi oğlandır. Doğrusu ona fikir verdikcə elə bil, zehnimdə nə isə bir sirkələnmə, bir təzəlik əmələ gəlir. Biz bəzən öz məhdud işimizin içinə o qədər batıb qalırıq ki, bədənimizlə bərabər ruhumuz da piylənir. Qızım, sən bizə görə
Öz ürəyinin əleyhinə getmə. Arana rast kəsməyib ki. Bir də gördün Kərəm dayı qızıltı ilə çıxdı böyür. Hələlik qızım. Hələlik. Bu güllər yəqin ki Cəmil gildəndir. Nə bildin? Çünki dünən sən bu gülləri tərifləyəndə o eşidirdi. Nə olsun? Qadına qarşı diqqətli olmaq heç də pis əlamət deyil. Böyle elədir. Nə demək istəyirsən? Heç bir şey. Mən bilirəm sənin ondan zəhlən gedir. Bunun dəxli yoxdur. Dəxli var. Dəxli olmasa deməzsən. Kəmran, gəl biz atam gilinin arzusunu yerinə yetirək. Axı doğrudan da mən onların bircə evladıyam. Mən bilirəm ki, professor razıdır. Bu razılığına çox baha oturar. O kişidir. Bəs anam? O da öyrənər. Demək, sən fikrindən dönməyəcəksən. Yox. Mən getmək istəməsəm onda necə? Onda qalarsan. Ayşe, bu da sənə təsir eləməz. Eləyər, eləyər, çox təsir eləyər. Amma yenə də gedərsən. Bəli, gedərəm. Sən məni nə cür istəyirsən? Bəs sən məni nə cür istəyirsən? Mənim qarşımda atam, anam dayanmışdır. Mənim qarşımda xalqım, cəmaat dayanmışdır. Heç bilirsən dünyada nə ağır dərdlər var. Orta məktəbdə mənimlə Maral adlı bir qız oxuyurdu. Bir gün onun atasını tutub 10 il iş verdilər, getdi, gəlmədi. Sonra məlum oldu ki, əsl müqəssir o deyilmiş. Qız gözəldi. Həm gözəl idi, həm də nəcib. Bəs necə oldu? Kimsəsiz qaldı, istəmədiyi bir adam ələ getdi. Nə bildin ki, istəmir? Bilirdim. Bəlkə səni sevirmiş. Hər halda bu dünyadan xəbərsiz, dilsiz, ağızsız bir sevgiydi. Mələklərin məhəbbəti kimi. Ola bilər. Onları da insan təsəvvür yaratmışdır. Amma mən elə bilirdim, sənin həyatına daxil olmuş yeganə qızam. Demək, ikinci dəfə də sevmək olarmış. Bəs sən bunu nə üçün indiyə qədər mənə demirdin? Çünki mən həmişə onu xatırlayanda ancaq intiqam haqqında dönürdüm. Güya ki, bütün işlər bir qızın taliyyə başında qurulmuşdur. Yəqin Maral bu əhvalatı çoxdan unudub. O unutsa da mən unuda bilmirəm. Hə? Sən kimlərdən intiqam alacaqsan? İnsan həyatını pula, vəzifəyə satanlardan. Xəyal pərəst. Ola bilər. Hər halda hərəkət lazımdır. Əlvida. Kəmran, deyən Kəmran. Hara? Əlvida Kəmran. Yox, yox, Kəmran, Kəmran. Mən sizin məhəbbətinizə xəyanət elədiyimi bilirəm. Lakin sənin xoşbaxtlığın üçün belə lazım idi. Öz həyatını boş xəyallara qurban vermə. Əgər o səni, sən düşündüyün qədər istəsəydi, tikə-tikə doğrasaydılar da getməzdi. Bilirsən nə var qızım? Dünyada elə bir məhəbbət yoxdur ki, onun ömrü 2-3 ildən artıq olsun. Ona görə də ən düzgün yol sakit, ağıllı ailə həyatı qurmaqdır. Bu dünyada saadəti yalnız məhəbbətdə axtaranların heç birisi xoşbaxt olmamışdır. Məncə sevənlər öz məhəbbətlərində heç nə axtarmırlar. Heç bir saadət filan haqqında düşünmürlər. Çünki müvəqqəti ehtirasların coşqunluğu bizim əqlimizin müvazinətini pozur. Öz həyatımız, gələcəyimiz haqqında ciddi düşünməyə qoymur. Demək, məhv olsun məhəbbət. Hər məhəbbət xoşbaxtlıq, rahat həyat vəd eləmir. Ağıllı qız bunu heç vaxt yaddan çıxartmamalıdır. Sonrakı peşmançılıq biz qadınlar üçün xüsusilə dəhşətli olur. Mən elə gəlir ki, Kəmranla uzaq bir kətdə, balaca bir daxmada yaşamaq indi mənim üçün ən böyük səadət olardı. Təəssüf ki, mən bunu indi o gedəndən sonra hiss edirəm. Məhz sənə elə gəlir, qızım. Bizə ayağını yerə möhkəm dirəmiş, yaxşı dolanmağı bacaran ağıllı, sağlam ər lazımdır. Həyata açıq gözlə bax, qızım. Mən həyata hansı gözlə baxsam, yenə də Kəmranı görürəm. Ancaq sənin və atamın xətrinə mən onu unutmağa çalışacağım. Sübut edəcəyim ki, mən də onun kimi dözməyi, öz sözümün üstündə durmağı bacarıram. Salam. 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 Anangil necədir? Sizə salamlar var. Mən sizin ananıza vurulmuşam. O da eyni sözləri sizin haqqınızda deyir. Görünür, biz bir-birimizi başa düşürük. Yəqin ki, elədir. Siz söhbət eləyin. Mən də xörəyə baş çəkim. Qocalara işləməkdən başqa nə qalır ki? Qocalıqla sizin aranızda hələ bir əsr var. Cavanlıq dövrü ilə vidalaşanlar üçün bundan gözəl kompliment olmaz.
Rica edirəm, əyləş. Bu gülləri nə üçün gətirmişsiniz? Mən ki sizi sevinirəm. Amma mən sizi sevirəm. Ona görə də ürəyim istəyən hər bir şey, hətta öz canımı da sizə bağışlamağa ixtiyarım vardır. Mən qəbul eləməsəm necə? Heç nə. Mən onu unuda bilmirəm, başa düşürsüm, unuda bilmirəm. Əlbəttə. Məyər mənim onu unuda bilməməyim sizin mənliyinizə toxunmur? Yox, biz əvvəl bir-birimizə rast gəlsəydik, bəlkə də siz məni ondan da artıq sevərdiniz. Niyəkin siz özünüz haqqında bu qədər yüksək fikirdəsiniz? Nə üçün də olmayayım? Mən özünə inam hissini sevirəm. Ancaq sizinlə onun cəsarətiniz arasında çox mühüm bir fərq vardır. O fərq nədən ibarətdir? Bilmirəm, lakin... Lakin? Bu hər halda sizin xeyrinizə deyil. Mən sizin, mənim barəmdə belə düşünməyinizdən incimirəm. Siz ki məni sevmirsiniz. Ona görə də mənim sizin haqqınızda nə fikirdə olmağım vicdanınızə deyil, eləmi? Yox. Demək istəyirəm ki, madəm ki sevmirsiniz, mən sizə necə yaxşı görünə bilərəm? Yox, mən o qədər də ədalətsiz deyiləm. Sizin ağlınıza, ciddi adam olmağınıza söz yoxdur. Sizin həqiqətin gözünə bilə cəsarətlə baxmağınız mənim xoşuma gəlir. Mən buna çox şadım. Sizə aid bir sual olarmı? Olar, əlbəttə. Buyurun. Madəm ki siz Kamranı bu qədər sevirdiniz, nə üçün onunla getmədiniz? Mən öz sevgimi atamın böyük dərdinə qurban etdim. Onun iki uşağı, bütün qovum ağrabası arazın otayında qalıb. Mən də olmasam belə bükülər, dəl olar. Ah, siz nə üçün gülümsüyürsünüz? Çünki sizin dedikləriniz adi bir sentimentdir. Atanız uşaq zat deyil əlbəttə, ki. Əlbəttə, əlbəttə. Siz müəyyən dərəcədə haqlısınız. Lakin burada başqa bir məsələ də vardı ki, icazə verin, onu sizə söyləməyim. Yalnız bu qədər bilin ki, həqiqi sevənlər həyatlarının ən çətin dəqiqələrində belə bir-birinə layiq olmalıdırlar. Elə isə ikinci suala da icazə verin. Buyurun. Siz ondan sonra ərə gedəcəksiniz. Yəqin ki, qarıyıb evdə qalmağın nə mənası var? O zaman mən öz namizədliyimi irəli sürə bilərəm. Bayaqki açıq danışıqdan sonra siz yenə də prezident seçilmək istəyirsiniz. Tərəddüd etmədən, nə üçün demirsiniz? Yara çox təzədir, Cəmil. Hələlik, heç bir söz deyə bilmərəm. Vaxt keçər, baxarıq. İndi isə gedin. Mən tək qalmaq istəyirəm. Sağ olun. Biraz dincəlmək üçün bura çox gözəldir. Bu da Kamranın əli kovladığı borçalı meşələri. Bu dağlara baxanda... Mənə elə gəlir ki, Kamran tamam ayrı bir planetdədir. Onun olduğu rayon bura yaxındır. İstəyirsən gələyim? Yox, istəmirəm. Nə üçün? O bizim gəlişimizi gözləmir. Gözləməyəndə nə olar? Bizi qəfil görəndə dikisini özündən getməyəcək. Onu sən yaxşı bilirsən. Doğrudur, onun ürəkli oğlan olduğunu bilirəm. Elə isə istehza lazım deyil. Bağışla. 3 gün buradan tərpəndi yoxdur, gözəl yerdi. Çadırı da bax, o paldın altında qurarıq. Professor, o ağaran dağı görürsən. Mən savalanı necə görməyə bilərəm? Hələ qarı əriməyib. Savalan, başı qarlı savalan. Bu bulağın üstündə kebab yemək pis olmazdı. Amma hayif ki, ətimiz yoxdur. Bəlkə Kərəm gedib ala? Kərəm 6 saatdır maşın sürür. Mən gedərəm, açarı verin. Bəlkə mən özüm gedim. Yox, eyb yoxdur, ver Cəmil getsin, cavan oğlandır, heç nə olmaz. Gəlin biz də odun yığaq. Sən də gedək, Kamranla da görüşərik. Yox. İstəmirəm. Niyə? Sən onunla görüşməkdən qorxursan? Qorxmuram. Ancaq mən öz nişanlımla onun gözünə görünmək istəmirəm. Bəs onda nə üçün bizim mütləq bu yolla getməyimizi təqid edirdin? Bilmirəm. Bəlkə bu mənim tərəfimdən bir zəifliyidir. Bağışla. Nə oldu? Niyə belə bir keyfsənlər mi? Gərəyi bu yolla gəlməyidik, Kərəm dayı. Sən bizim ailənin bir üzvü kimisən. Uşaqlıqda mənim səndən gizli bir sirrim olmamışdı. Kamranın bu dağlar arasında mənsiz yaşadığını düşündükcə, fikrim, xəyalım alt üst olur. Mən elə gəlir ki, hər ikimizə qarşı bağışlanmaz bir günah, bir xəyanət eləmişəm. Bu sözlər artıq. Mən Cəmilə alışmağa başlamışdım. Lakin indi elə bil ki, o məndən uzaqlaşır. Boş sözdür. Elə bil ki, mənə yatdır. Qız, səni zorla nişanladılar. Kərəm dayı. Dayı mənə yox de.
Eğer senin oğlana könlün olmasaydı, dünya dağla nişanlanmazdı. Yəqin ki. Bilirsən, çətini bir nəvəmiz olana candır. Ondan sonra her şey düşecek yerine. Bak, məsəl var diyerler. Ayının min bir oyunu var, bir armudun başında. Bütün məhəbbət oyunlarından, küsüb barışmalardan, təbiyyətin gizlice bir tələbi var. Evlat, elə ki o dünyaya geldi, sonra özünüz bilərsiniz. İstərsiniz biri-birinizi sevin, əzizliyin, istərsiniz gündə hərəz bir ağaç götürüb, lap dəynək davasına çıxın. Daha onun təbiyyətə dəxili yoxdur, ona yeni insan lazımdır. Axı bu insan təbiyyətin nəyinə gərəkdir? Orasının nə loğman bildi, nə də ki mən. Kürük fəlsəfədi. Yer üzündəki sonsuz gözəlliklər, heyecanlar, sevgilər, nifrətlər, arzular, faciələr heç birini yalnız evla yetirmək üçün ola bilməz. Elə təbiyyət də istəyir ki, sən elə biləsən. Yoxsa oho, ipə sapa yatmazdız. Bəs indi ki belədir, nə üçün arvadından sonra evlənmirdi? Evlənmədim, təbiyyət də məni cəzalandırdı. Niyə, sənə nə olub ki? Daha nə olacaq? Gecələr otağıma çəkilib qapını örtəndə vahimə məni basır. Hayatta hiçbir eser alamet koymadan bir gün bu dünyadan çıkıp gideceğimi düşündükçe her şey gözümde karalır. Heleli şeyler bu kayanın altına yığın. Diyesen yağış yağacak. Demek maşını bura sürmekte yakşış görmüşem ha? Ona göre de bu kayanın adını koyuram Kerem Kayası. Doğru da. Menden sonra buradan geçende bu kayaya bakıp Kerem dayını yada salar. Sel su dünyanı götürecek. Gerek Cemil'i tek bırakmayaydık. Cemil balaca uşaq zat deyil ki, ne olacak? Gəlin süfrəmizi bu qayanın altında açaq. Hə, yanaq yaxşı olar. Profesor, bu qədəhi sizin şəxsinizdə böyük elm xadimlərinin, müasir texnikanı irəli aparan adamların şərəfinə qaldırırıq. Xahiş edirəm, bu sağlığa özünü də əlavə edəsən. Sən elmimizin səhərisən. Neynək Səadət xanım, siz deyən olsun. Böyük əqillərin, böyük insanların şərəfinə. Əziz qonaqlara salam. Profesör Mövsünzadə, siz bizim Gürcüstana xoş gəlmişsiniz. Sağ olun, buyurun əyləşin. Sizin sağlığınıza məmnuniyyətlə bir qədər şərab içərəm. Siz zəhmət çəkməyin. Sağ olun profesör, sağ olun xanımlar. Siz profesör hardan tanıyırsınız? Profesör Mövsünzadəni kim tanımır? Bizim universitetdə 3 dəfə leksiya oxuyub. Siz universiteti bitirmişsiniz? Bəli, bizim prokuror da Azərbaycanlıdır. Özü də Bakıda qurtarıb. Bəlkə Kamranı deyil. Bəli, tanıyırsınız? Yaxşı tanıyırıq. Bizim ailənin dostudur. İgid oğlandır. Madam ki Kamran sizin də və mənim də dostumdur, içək onun sağlığına. Tiblisdə Kamran üçün bir gözəl gözlüyü seçmişik. Xoşuna gəlsə toy edəcək. Kamran qızı görüb? Xeyr, amma qız onu görüb. Görən kimi də vurulub. Bu qədəhləri də qaldıraq xanımların sağlığına. Profesör, dünya gözəldir, amma heyif ki... Yoxsa vəzifəniz xoşunuza gəlmir? Məsələ onda deyil. Mən istərdim ki, insanlara milis, inzibati orqanlar heç lazım olmasın. Demək istəyirsiniz ki, şuurlar o qədər inkişaf eləyəydi ki... Bəli, şuurlar, həm də vicdanlar. Kerem dayı, mən bayaq rayon mərkəzindən qaydanda maşınla adam vurmuşam. Əgər bu mayor ondan ötürü gəlmiş olsa, işi sən boynuma götür. Yəni... Mən nə cür boynuma götürüm? Deyinən, adamı mən vurmuşam. Biz səni qurtararıq, qoymarıq həbsxanada bir gündə qalasan. Amma mən aləmdə biabır olaram. Elmi işim də tökülüb qalar. Özün də bilirsən, Kamran mənimlə düşməndir. Bu iş də onun əlinə keçsə... Vurduğun adam sağdı? Bilmirəm. Necə bilmirəm? Yolda adam vardı? Heç kəs yox idi. Sən tərəddüdsüz boynuma götürə bilərsən. Mən boynuma götürüm ki, maşınla bastığım adamı... Yağışda, tufanda, yolun ortasında yiyəsiz qoyub qaçmışam. Mən, o taylı Kərəm bu qədər alçaq iş tutmuşam. Yaxşı, bağırma. Nə olub, Cəmir? Nə olub? Bu mayor səndən nə istəyir? Narahat olmayın, Səadət xanım. Elə bir şey deyil. Mən qaydanda maşın bir adama acıya toxunub. Rica edirəm, mənimlə gedək rayon mərkəzinə. Mən də gedirəm. Lazım deyil. Yox, mən getmək istəyirəm. Kərəm, sən özün get gör nə məsələdir. Gedim. Başta bay evin uç olsun gel. Alo, Muradov. Tez adam gönder.
Qalanın uçuldulmasını saxlasınlar. Bir icraiyyə komitəsinin sədri özü üçün orada ev tikdirmək istəyir. Yaylaq. Bu işə icazə verənlərin özlərini məsuliyyət almaq lazımdır. Tez ol. Sənə bağlayan, bağlayan eşqin məhəbbətindir. İstəmirəm gecə. Kamran. Üst başın tamam sudur. Bizim mahnımız. Ömrün oğlu daş kəsək. Niyə kəsirsən? Qoy axıra qədər olsun, mən qulaq asmaq istəyirəm. Gecənin bu vaxtı tək, hardan belə? Mən tək deyiləm, Kərəm dayı aşağıdadır. Kərəm dayı? Kəm, mən nə işin gəlmişəm, Kəm? Nə işdir ki? Sizin rayonun milisləri Cəmili tutublar. Nə üçün? Maşınla adam basıb. Nə vaxt? Bugün. Alo, Muradov. Deyirlər, sizin işçilər bugün Azərbaycandan gəlmiş bir Volqa tutublar. Aha. Yaralının vəziyyəti necədir? Müqəssir indi hardadır? Yaxşı. Sən də maşındaydın? Yox, mən atam gillə meşədə qalmışdım. Cəmil təyə çıxmışdı. Biz professor gillə indi hardadırlar? Həmin yerdə meşədə. Biz Kislovodskaya gedirdik. Biraz dincəlmək üçün həmin yolda dayanmışdıq. Kərəm dayı. Kərəm dayı, zəhmət olmasa çıx yuxarı. Alo, mənim şoförümü tez göndərin bura. Salam Kamran. Salam Kərəm dayı. Gəl əyləş Kərəm dayı. Sağ ol, sağ ol. Otura bilmərəm. Professor Gil tək tənha qalıb meşədə. Kərəm dayı, səndən nə əcəb maşını özgəsinə vermisən? Kamran, günahkaram. Gərək maşını özüm sürəydim. Cəmil. Nə? Qoymadı, özü sürmək istədi. Sən bilirsən ki, Cəmil çox yaxşı sürücüdür. Bəli, bəli. Avtomobil yarışlarında mükafat da alıb. İrşad, meşədə adamlar qalıb. Kərəm dayı ilə gəlib gətirərsiz. Nərmin. Get paltarını dəyiş. Get, şkafda təmiz köynəyi var, get geyin. Yox. Alo, Muradov. Xahiş edirəm, maşını sürən adamın yaralını tək qoyub getdiyini qohumlarına deməyəsən. Yox, yox, Cəmilin qohumlarına. Yaxşı, səbəbini sonra deyərəm. Nərmin, əyləş bu saat, mən sənin üçün çay gətirim. Yox, istəmirəm. Nə üçün mən bu köynəyi giydim? Nə üçün biz bu yolla gəldik? Nə üçün bu dəhşətli hadisə məhz burada? Sənin prokuror olduğun rayonda baş verməli idi, nə üçün? Nə üçün bugün maşını Cəmil özü sürmək istədi? Bütün bunlar bir təsadüfdürmü? Yoxsa taleyin qəribə oyunudur? Yox, yox. Nə gözləyirsən? Niyə evlənmirsən? Bacarmıram. Nə üçün? Bilmirəm. Görünür, hələ tezdir. Evlən, Kamran. Mümkün qədər tez evlən. Sən subay gəzdikcə mənə həyatı yoxdur. Mən tamamilə nişanlımın ola bilmirəm. Canım qalır sənin yanında. Mən hər yerdə, hər yerdə səni görürəm. Gecələr, külək yarpaqları tərpədəndə sənin pıçıltılarını eşidirəm. Elə bil ki, sən məni çağırırsan. Mənə elə gəlir ki, qəribə bir təsadüf, gözlənilməz bir hadisə bizi yenə də birləşdirəcək. Biz insanlar dəhşətliyik. Anlaşılmazıq. Mən fikrən... Xəyalən daima öz nişanlıma xəyanət edirəm, başa düşürsən mi xəyanət? Vicdanım ona qarşı təmiz saxlamağa gücüm çatmır. O da özünə görə bir oğlandı. Gəl otur, söhbət elə. Mən sənin səsini eşitmək istəyirəm. Nədən söhbət eləyək? Elə bir şeydən ki, bizim bu planetlə əlaqəsi olmasın, yuxuya bənzəsin. Bu çapıq hardan da əvvəllər yoxdur. O zaman olub. Meşədə ayı məni qovanda uçuruma yıxıldım, daş çapdı. Nə üçün ayını vurmadın? Vurmuşdum. Mən uçurumdan çıxana qədər qaçdı. Gərək yaralı buraxmayaydın, öldürəydin. Bilirəm. Yuxum gəlir. Uzan, yat. Yox, atam gir gələcək. Gələndə oyadaram. İstəmirəm. Cəmilə yorğan döşək göndər. İndi şofer gələr, deyərəm evlərindən gətirər. Yemək də. Bilirəm, bilirəm. Ha, nə oldu? Bura gəlməyin sənin borç fədakarlıq haqqındakı coşqun arzularını təmin elədi. Yoxsa onlar hamısı boş bir romantika imiş. Yox, boş bir romantika deyilmiş. Mən işlədikcə insanlara nə qədər çox lazım olduğumu daha dərindən hiss eləyirəm. Cinayət eləyən cəza çəkməlidir. Prokuror ya sən oldun ya bir başqası, nə təfavut varmış ki? Nə təfavut olub olmadığını bilmirəm. Mən bilirəm ki, mənim vəzifəm təkcə cəza verməklə qurtarmır. Mən cinayət doğuran səbəbləri axtarmalı və onlarla mübarizə etməliyəm. Beləliklə də özünü tamamilə xoşbaxt hissedirsən, deyilmi? Yox, yox, bilirsən ki, elə deyil. Çoxdan ki, sən bilə söhbətini eşitməmişdim. Hər kəs öyün profesor kisi. Yox, mən heç bir zaman sənin yanında öz mərkünə hesab eləməmişəm. G
Gel otur. Buyurun profesör. Ben. Hoş gördük Kamran. Salam Saadet Hanım. Hoş gördünüz profesör. Salam. Bir iş de olur. Çalışıp Cemil'i kurtarmak lazımdır. Sence indi biz ne etmeliyiz? Yaralının adamlarıyla danışmak lazımdı. 80 yaşında bir kişidir. Bir ayağı buradadır, bir ayağı orada. Bu yırtıcılıktır. Bırak bu boş humanizmi. Eğer sizin cesaretiniz çatmırsa çekilin durun bir kırakta. Ben özüm onu kurtararım. Bir kadar sabredin Saadet Hanım. Sabretmek vakti değil. Ne kadar ki koca sağdır, adamlarıyla danışmak lazımdır. Belki biz meymanxanaya gidek. Burada seninle rahat ederiz. Yok yok, siz dincelin, ben bu saat gelirim. Benim buruna gözüm su içmiş. Cemil'in işi varsında bir kelime söz demedi. Bu sözler lazım değil. Eğer Cemil'in günahı varsa demek cezasını da almalı. Ben bilirim ki Kamran'ın yüreği onunla barışmayacak. Kamran namertliği elemez Saadet Hanım. Göresen kocanı hastaneye Cemil özü aparıp yoksa... Sen esas meseleden danış. Yezdine iş verebilirler. Adalet nece talep edirse o cürt olmalıdır. Utanmadın. Koca kişini bihuş aldı, yağışın altında koyup kaçtın. Onun ağır yaralandığından haberim olmayıp. Yalan diyorsan, haberin olup. Benden kısas almak için elbe yakışı fırsat düşüp. Senin kimi namerdilerden hayat özü kısas alır. Medeniyet alemi, benim kosmosa ait apardığım riyazi işlerden büyük ümidler gözlediği bir halde. Ömrünü onsuz da başa vurmuş bir koca için öz ayağını yedip hapishaneye girebilmezdim. İnsanları taptalayarak ayaklar altında koyup kosmosa giden elim bize lazım değil. Elim size lazım olup olmadığını soruş. Elim insanlara hizmet etmelidir. Senin kimlerin nazarında elim vazife daha çok şöhret. Pul kazanmak için bir vasitedir. Bense buna nifret ediyorum. Sen bu sözleri tutak olduğun bir zamanda ne için diyorsun? Çünkü bu son hadise gösterdi ki senin kimler için sallakhanaya giden koyunla insanın farkı yoktur. Papiros çekmiyorlar. Buyur çek. Eğer senin maksadın bana iş vermektirse bu hücumlar artıktır. Tek seninle iş bitseydi ne vardı ki? Efsus ki senin kimleri çoktur ve biz uzun müddet sizi öz çiğnimizde gezdirmeye mecburuz. Ne için mecbursuz? Çünkü siz birbirinizin kanını içmeye hazır olduğunuz halde lazım gelende kürek küreye verirsiniz. Bak bunun için de sizi ifşa etmek o kadar da asan değil. Siz kimsiniz? Biz kimik? Siz milletsiz, kansız, vatansız egoistlersiz. Biz de sizin bu gizli yırtıcılığınızı her adımda duyururuz, görürük. Lakin efsuslar olsun ki bunu ifşa edebilmirik. Hayıf ki Nermin senin esl simanı bir defa da olsun görmedi. Sen benim kocanın maşına götürmediğimi Nermin edilmişsin. Yok dememişim. Ancak öyle güman etme ki sana canım yandığı için dememişim. Aydındır. Ona göre de ben sana teşekkür etmiyorum. Senin teşekkürün adi ikiyüzlülükten başka bir şey olmaz. Ben hiçbir zaman ikiyüzlü yelemirim. Ben sadece olarak öz atavizmimden yaka kurtarmak isterim. Sizler ise hayatı geri çekirsiniz. Ben kosmosa uçan gemilere feodalizm esirinden bakabilmem. Halbuki senin dahilindeki canavar en gaddar feodaldan da kutulsun. Sen beni hapishaneye göndereceksen ya yok. Öyle bilirsen senin bacarığına, istedadına benim hayfım gelmiyor. Böyle ince mincelikler bana lazım değil. Ben senden korkmuram. Onsuz da sen mel'un bir hayal kimi daim üzerimizde herlenip bize rahatlık vermirsin. Eğer ben əsəbləşib 130'la sürmeseydim, belki de bu hadise baş vermezdi. Ama özünü aydan arı hesap edirsen. Muradov, bu işe hitam verebilirsin. Kocanın vəziyyəti yaxşıdır, özü de uşağları da şikayetten imtina edirlər. Onlar bunu yalnız sizin xətrinizə edirlər. Bunun əhəmiyyəti yoxdur. Sen onlara şikayetten imtina ettirmeleri barisinde imza ilettirdin mi? Bəli. Gidebilirsin. Sen beni azad edirsen? Bəli. Ama ben seni bırakmazdım. Bilirim. Bununla beraber yine de hapse eləmirsən. Yok. Ben seni memnuniyetle duele çağırardım. O zaman ben seni bir doğuşan kimi öldürebileceğim halde gülleni havaya atardım. Ne için? Çünkü bana senin ölümün yok, sağalmağın lazımdır. Nece yani sağalmağım? Ben hasta zadam. Hastasın. Senin kanına işlemiş zehirden haberin yoktu. Bu da mene yeni bir dert oldu Kerem. Bes Nermin Hanım. Bu yana dağa taraf kalktı değildi darxıram. Bu kızın işinden baş açabilmirəm. Ne için darxır? Nişansı o boydan işten kurtarmışıq da ne istiydi? Saadet Hanım ile gelir ki kürekenin bırakılmasıyla yaralar sağaldı. Ne yaxşı ki Cemil'in kaçma ehvalatını Nermin'den gizledebildik. Nermin bilmese de ben ki bilirim. Sen özün söyle.
Cəmilin bu hərəkəti ilə adam öldürməyin nə fərqi var? Həmişə ona şükür eləyirəm ki, vicdanımız təmizdir. Yoxsa bu dünyada yaşamaq çətin olardı. Bəla orasındadır ki, yaxşı adamlar ancaq öz yaxşılıqları ilə təsəlli tapırlar. Ancaq özləri ilə kifayətlənirlər. Professor, maşınınız hazırdır. Salam. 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 İndicə səndən danışırdıq. Bizə elə bir yaxşılıq eləmişsən ki... Maşınınız hazırdır. İstədiyiniz vaxt gedə bilərsiniz. Təşəkkür edirəm. Bakıya yolunuz düşsə, bizə gələrsiniz. Cavanlar, mən istəyirəm ki, siz bu saat bizim gözümüzün qabağında barışıb öz dostluğunuzu əbədiləşdirəsiniz. Haydi, tez olun. Qorxaq! Nə olur? Qorxaq! Nə oldu? Demək siz, hamınız məndən gizlədirmişsiniz. Hamınız mənə dəhşətli bir suiqat hazırlayırmışsınız. Bağışla mən ata. Mən başqa cür hərəkət edə bilmirəm. Sən düz hərəkət edirsən, qızım. İzin ver, bunun üçün sənin əlindən öpüm ata. Yox. Atan səndən az günahkar deyil. Biz yalnız elm öyrətməklə kifayətlənirik. Biz unuduruq ki, əsl insan birinci növbədə vətəndaş olmalıdır. Öz xalqının böyük idealı ilə yaşamalıdır. Biz bunları unuduruq. Ona görə də mənim istedadlı tələbəm heç bir vicdan əzabı çəkmədən 80 yaşlı bir qocanı ayaqlayır, yolda qoyub qaçır. Ona görə də mənim əziz qızım, həqiqi məhəbbətin daşlı kəsəkli yollarında irəliyirkən özündə qətiyyət tapa bilmir. Sənə ağır sözlər dediyim üçün özür istəyirəm, Cəmil. Bütün təqsirlər məndədir. Mən nə istədiyimi özümə aydınlaşdıra bilmədim. Ona görə də hisslərimin başsağını mənə aparıb burulğana saldı. Biz insanlar bir-birimizi qiymətləndirməyi bacarmayanda taliyə də bizdən üz döndərir. Sənin maşını neçin 130-la sürdüyünün səbəbini mən başa düşürdüm. Mən bilirdim ki, sən mənim ucumdan çox əzablar çəkirsən. Lakin al, al üzüyünü. Məni bağışla, mən tək qalmaq istəyirəm. Sən mənim barəmdə yalnız bir şey də səhv edirsən, Nərmin. Mən qorxaq deyiləm. O haqlıdır. Mən zəhərlənmişəm. Mən xəstəyəm. Kamran. Eşidirəm. Mən bilirəm ki, bütün bu hadisələrdən sonra sən məni qəbul eləməzsən. Heç mən özüm də bunu sənin şəninə sığışdırmazdım. Sən həqiqi məhəbbətin çətin sınağından əsl bir qəhrəman kimi çıxdın, Kamran. Mənsə sənin insanlardan tələb elədiyin mərdliyi özümdə tapa bilmədim. Mən sonradan başa düşdüm ki, səndən ayrılmaq üçün gətirdiyim səbəblər adi bir bahanə imiş. Axı, borcalı doğrudan da dünyanın o başı deyildi, Kamran. Lazım deyil, Kamran. Heç bir izahat lazımdır. Elədir. Elədir. Mən gedirəm, Kamran. Lakin ürəyimi budaqlarda qoyub gedirəm. Sağ ol. Sağ ol, mənim əzizim. Siz xalq yazıçısı İlyas Əfəndiyevin Onu da bilmirəm pyesini dinlədiniz. Rollarda Məmməd Rıza Şeyxzamanov, Amalia Pənahova, Həsən Turabov, Sofa Vəsirzadə, Kamil Qubuşov, Muxtar Afşarov və Hamlet Qurbanov çıxış edirdi. Əsər 1970-ci ildə lentə alınıb.